Kim verər yağmaya sən tək mülküm aldın ya Hüseyn Kim görər zillətdə öz əhli əyalın ya Hüseyn Kim Əli Əkbər kimi nörəs cavabından keçər Əba Əbdillah Hüseyn qərib, qərib, qərib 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 Əba Əbdillah Kimsənin tək şahizadə Əkbərindən əl çəkər Qasimu Əbbasi əbni Cəfərindən əl çəkər Kimsənin Səy cümlə yari yavərindən əl çəkər Kim Əli əsqər kimi şirin zəbanından keçər Əba Əbdillah Hüseyn qərib, qərib, qərib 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 Əba Əbdillah Töçdülər zülmü sitəmlə Zeynəbin göz yaşını Öldürüblər həzrəti Əbbasitə qardaşını Hansı şahın kəsdilər təşnə sənin tək başını Hansı şahın başı düş mənlər sınanından keçər Əba Əbdillah Hüseyn qərib, qərib, qərib Əba Əbdillah Hüseyn qərib, qərib, qərib Əba Əbdillah Hüseyn qərib, qərib, qərib Əba